Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda Novruz bayramı qeyd edilir. İqazın məlumatına görə Novruzun qeyd edilməsi yeni ilin yazın ilk gününün qarşılanması anlamına gəlir. Novruz şimal yarımkürəsində astronomik yazın başlandığı gecə gündüz bərabərliyi günündə keçirilir. Bir sıra xalqlar yaz fəslinin gəlməsini təbiətin canlanması ilə bağlayıb bu münasibətlə şənliklər keçirib. Onu yeni ilin başlanğıcı kimi bayram ediblər. Qədim zamanlarda başlayaraq İran, Əfqanistan, Tacikistan, Özbekistan və bəzi başqa şərq xalqları ilə yanaşı Azərbaycan türkləri də baharın yeni ilin gəlişini şənliklərlə qarşılayırlar. 2009-cu il sentyabrın 30-unda Novruz UNESCO tərəfindən qeyri-maddi mədəni irs siyahısına daxil edilib. 23 fevral 2010-cu ildə isə BMT martın 21-ini Beynəlxalq Novruz günü elan edib. Qeyd edək ki, Nazirlər Kabineti tərəfindən təsdiqlənən müvafiq qərara əsasən 2023-cü il martın 20-si, 21-i, 22-si, 23-ü və 24-ü Novruz bayramıdır. Bayramınız mübarək.